Öz görünüşündən razı qalmayan insanların sayı zaman keçdikcə artır. Son dövrlər ölkədə kosmetoloji xidmətlər gündəmdədir. Hazırda bir çox klinika və salonlar yüksək tələb səbəbilə xidmətlərini genişləndirir, mütəxəssis sayı və texnoloji imkanlarını artırmağa çalışırlar. Kosmetoloji xidmətlər təkcə qadınlar deyil, kişilər arasında da geniş yayılıb. Botoks, dolğu, dəri baxımı və müxtəlif aparat prosedurları ən çox müraciət olunan xidmətlər sırasındadır. Psixoloq Qətibə Abdullayevanın sözlərinə görə, insanlar daxili problemlərini, xarici görünüşlərini dəyişərək həll edə biləcəklərini düşünürlər. Düşünün ki, bizim müəyyən bir daxili problemlərimiz var, amma biz düşünürük ki, xaricdən daha gözəl görünsək, daha qəşəng görünsək, biz insanlar tərəfindən qəbul olunmuş olacaq. Əslində özünə inamı, təsdiqi tapa bilməyən insanlar daha çox kosmetoloji prosedurlarla bunu örtmüş olur. Bu insanların əksəriyyəti əslində depressiv insanlardır. Psixoloqun fikrincə, problemin əsas həlli insanın özünü olduğu kimi qəbul etməsindən keçir. Çünki estetik müdaxilələr daxili narahatlığı tam aradan qaldırmır. Nərmin Mirvaleh qızı Vüsal Hüseynov, İlham Əkəliyeva, Xəbər Ertəsi.